Səfir etimadnaməsini dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev səfirlə söhbət etdi. Dövlətimizin başçısı ölkələrimiz arasında ikitərəfli münasibətlərin uğurla inkişaf etdiyini vurğulayaraq, Azərbaycan və Albaniya prezidentlərinin qarşılıqlı səfərlərinin və Albaniyanın baş nazirinin ölkəmizə səfərinin əlaqələrimizin möhkəmləndirilməsi işinə töhfə verdiyini qeyd etdi. Azərbaycan prezidenti Albaniya baş nazirinin bir neçə gündən sonra COP29-da iştirak edəcəyini də vurğulayaraq, bütün bunların ölkələrimiz arasında yaxın tərəfdaşlıq əlaqələrini nümayə etdirdiyini dedi. Ölkələrimizin beynəxalq səviyyədə bir-birini həmişə dəstəklədiyini qeyd edən Prezident İlham Əliyev Azərbaycanın təmsil olunmadığı beynəxalq təşkilatlarda Albaniya hökumətinin mövqeyimizi dəstəkləməsini yüksək qiymətləndirdi. Səfir Albaniyanın baş naziri Edi Ramman'ın salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Albaniyanın baş nazirinə çatdırmağı xahiş etdi. Bezat Kadia Azərbaycanda səfir kimi fəaliyyətə başlamaqdan məmnunluğunu bildirərək ölkələrimiz və xalqlarımız arasında dostluq və mədəni əlaqələrin önəminə toxundu. O, Albaniyanın Azərbaycanın ərazi bütövlüyünə dəstəyini bir daha ifadə etdi. COP29 tədbirinin əhəmiyyətini vurğulayan səfir bu cür geniş miqyaslı tədbirlə bağlı Azərbaycanda həyata keçirilən hazırlıq işlərinin dərində təsirat hiss yaratdığını dedi. Söhbət zamanı iqtisadi sahədə də əməkdaşlığımızın enerji, nəqliyyat, ticarət, turizm və digər sahələri əhatə etməsindən məmnunluq ifadə olundu, əlaqələrimizin bundan sonra da möhkəmlənəcəyinə ümidvarlıq bildirildi.